Yanvarın 6-sında Kongres binasına baskınla əlaqədar ikinci dəfə impeachmentə məruz qalan Amerika Birləşmiş Ştatlarının eks-prezidenti Donald Trump'ın Senatdakı məhkəməsi bugün başa çata bilər. Trump'ın tərəfdarlarını qiyama təhrik edib etməməsinə dair yekun səsvermənin bugün keçiriləcəyi gözlənir. Daha ətraflı növbəti video materialımızda. Kongres baskınındakı rolu səbəbiylə demokratların günahlandırdığı və Amerika Birləşmiş Ştatları tarixində hakimiyyət müddəti dövründə iki dəfə impeachmentə məruz qalan ilk prezident olan Donald Trump'ın Senatdakı impeachment məhkəməsinin ötən günkü sesiyasında Trump'ın vəkilləri onlara ayrılan 16 saatlik müddəti 3 saat 15 dəqiqədə tamamlayıb. Impeachment məhkəməsini demokratların siyasi intiqam adlandıran vəkillər müvəkkillərinin heç bir şəkildə xalqı şiddətə təşviq etmədiyini iddia ediblər. Onlar bir daha demokratların konstitusiya və impeachment prosesindən öz məqsədləri üçün istifadə etdiklərinə vurğulayıblar. Donald Trump'a qarşı qiyam maddəsi ilə impeachment məhkəməsinin keçirilməsi ədalətsizlik və konstitusiyaya zidd addımdır. Bu hadisə bizim ortaq prioritet məsələlər ətrafında birləşməli olduğumuz vaxtda ölkəni daha da parçalayacaq. Son 4 ildə siyasi motivli digər cadugarovları kimi bu impeachmentdə faktlardan, sübutlardan və Amerika xalqının maraqlarından çox uzaqdır. Senat dərhal və qəti şəkildə buna qarşı çıxmalıdır. Heç bir düşüncəli insan Donald Trump'ın yanvarın 6-sındakı çıxışının qiyama təhrik olduğuna inanmaz. Bu, absurd bir iddiadır. Daha sonra 3 saat davam edən sual-cavab bölməsinə keçilib və bu hissədə senatorlar hər iki tərəfə suallarını ünvanlayıblar. Qeyd edək ki, senat yenidən toplanacaq. Tərəflər son çıxışlarını edəcək. Daha sonra isə Trump'ın günahkar olub-olmamasına dair yekun səs vermənin keçiriləcəyi gözlənilir. Demokratlar və Respublikaçılar partiyasının hər birinin 50 üzvündən ibarət senatda Trump'ın günahkar elan olunması üçün azı 67 senatorun eks-prezidentin əleyhinə səs verməsi tələb olunur. Lakin Trump'ın bəraət alacağı ehtimalı çox böyüdü. Belə ki, bugünə dək məhkəmə ilə bağlı açıqlama verən Respublikaçıların böyük əksəriyyəti Trump'ın lehinə səs verəcəklərinə işarə ediblər.